Zəbur. 35-ci məzmur. Davudun məzmuru. Ya Rəbb, məndən çəkişənlərlə sən çəkiş. Mənlə döyüşənlərlə sən döyüş. Qalxan və sipərini əlinə al. Qalx, mənim imdadıma çat. Nizəni tutub ardımca düşənlərin yolunu kəs. Qəlbimə söylə, səni qutaran mənəm. Canımın qəsdinə duranlar qoy utanıb rüsvay olsunlar. Mənə qarşı pis niyyəti olanlar geri qovulub biyabır olsunlar. Saman çöpü tək olsunlar, onları yel sovursun. Rəbbin mələyi onları silib atsın. Qoy yolları zülmət, sürüşkən olsun. Qoy Rəbbin mələyi onları qovsun. Çünki nahaq yerə mənə tələ qurdular. Nahaqdan canım üçün quyu qazdılar. Qoy başlarına qəfil fəlakət gəlsin. Qurduqları tələyə özləri düşsün, hazırladıqları bəlaya düçar olsunlar. Onda canım Rəbblə şad olacaq. Məni qurtardığı üçün qəlbim fərəh tapacaq. Bütün varlığımla belə deyəcəyəm: Ya Rəbb, sənin kimisi varmı? Məzlumu ondan güclünün əlindən, məzlumu və fəqiri istismarçının əlindən azad eləyirsən. Amansız şahidlər qalxırlar, yalandan üzümə dururlar. Yaxşılığımın əvəzində onlardan yamanlıq görürəm, əzizi ölən bir adama bənzəyirəm. Vaxtı ilə onlar xəstələnərkən çul geyib, oruc tutub canıma zülm eləyirdim. Başımı aşağı salıb dua eləyirdim. Onları özümə dost və qardaş bilirdim. Anası üçün yas tutan adam tək bükülüb hüzünlə gəzirdim. Lakin mən büdriyərkən bir yerə toplaşıb sevindilər. Tanımadığım əclaflar mənə qarşı toplaşdılar. Dayanmadan məni didirdilər. Şikəstləri təhqir eləyən Allahsızlar kimi mənə dişlərini qıcıyırdılar. Ey Xudavənd, nə vaxta qədər buna baxacaqsan? Canımı məhv edilməkdən, həyatımı bu gənc aslanlardan qutar. Çoxlu cəmaat arasında sənə şükür eləyəcəyəm. Çoxsaylı xalq arasında sənə həmd eləyəcəyəm. Qoyma haqsız düşmənlərim mənə görə sevinsin. Mənə nahaqdan nifrət eləyənlər bir-birinə göz vursun. Çünki onlar sülh üçün danışmırlar. Sözləri ilə ölkənin dinc sakinlərinə fənd qururlar. Ağızlarını üstümə iri açıb belə deyirlər: Aha, aha, bax, öz gözümüzlə gördük. Ya Rəbb, bunu gördün, indi susma. Ey Xudavənd, məndən uzaq durma. Ey Xudavənd Allahım, oyan, qalx, bu mübarizəmdən qoy mən haqlı çıxım. Ədalətinə görə mənə bəraət qazandır. Ya Rəbb Allahım, qoyma mənə görə sevinsinlər. Qoyma düşünsünlər, aha, muradımıza çatmışıq. Qoyma söyləsinlər, onun başını yemişik. Pis günümə şadlananlar qoy utanıb biyabır olsunlar. Qarşımda qürrələnənlər xəcalətə, rüsvayçılığa bürünsünlər. Mənim haqlı çıxmağımı istəyənlər sevinib səni məth eləsinlər. Daim belə söyləsinlər: Öz qulunun əminamanlığını istəyən Rəbb ucalsın. Dilim sənin salihliyindən deyəcək. Daim sənə həmd eləyəcəyəm.